Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Quba rayonun Tisi kənd sakini 1-ci Qarabağ döyüşləri veteranı Tehran Zeynalov bir neçə ay bundan əvvəl oğlu Elnur Zeynalovun işlə təmin edilməsi ilə bağlı Quba rehinə müraciət edib. Quba Rayhey, başçısının müavini Ruslan Şahbalayev tərəfindən icra hakimiyyətində qəbul edilən vətəndaş Tehran Zeynalovun oğlu Elnur Zeynalov işlə təmin edilməsi ilə əlaqədar. Etsinin Quba Regional Meşə Mühafizə Müəssisəsinin rəhbərliyi ilə əlaqələndirilir və idarədən vətəndaşın işlə təmin edilməsi istiqamətində onlara kömək edilməsi tövsiyə edilir.